Sahil Babayev indi bir neçə ildir də bu sahəyə gətirilib. Biz burada dedik axı, 2006-cı ildən bəri ölkədə uşaq pulu verilir. Daha doğrusu uşaq pulunun verilməsi dayandı. 2006-cı ildən bəri. Yəni 2006-cı ildən bu günə kimi əgər ölkə başçısına kimsə bu haqda bir mesaj çatdırmayıbsa, biz buradan birbaşa deməli müraciət edirik. Öyrənsin, ölkədə vəziyyət necədir, işsizlərin sayı real olaraq nə qədərdir və deməli yeni iş yerlərinin yaradılmasından bağlı hansı işlər həyata keçirilir və ölkədə niyə uşaq pulu verilir? Bilirsiniz, Rüfət bəy, bir şeyi açıqlayayım. Mənim bütün çıxışlarım deməli izlənilir. Bu haqda mənə özümə də deyiblər. Və oradan lazım olan o epizodları kəsib yuxarıya göndərirlər. Kimə lazımdır, o ünvana göndərirlər. Əgər mən ölkə başçısının adını çəkirəmsə, ona göndərirlər. Kənd Təsərrüfatı Nazirinin adını çəkirəmsə, ona göndərirlər. Yəni, neçə vaxtdır biz sizinlə bunu müzakirə edirik və ölkə başçısına müraciət edirik ki, Azərbaycanda durum olduqca acınacaqlıdır. Yəni, işsizlərin sayı çoxdur. Kasıbçılıq, demək olar ki, yoxsulluq yüksək səviyyədədir və bundan da ən çox əziyyət çəkən uşaqlar. Bax, bu haqda deyil. Ölkə başçısı yəqin deməli, o şəkilləri görmüşdür. Azərbaycan torpaqlarını azad edən zaman şəhid olan bizim evladların hansı şəraitdə yaşadığını. Bu fotolar bütün ölkəni, nəinki ölkəni, dünya ölkələrində yayılır. Avropa ülkelerinde yayılmış. Bizim Avropa'da yaşayan demeli soydaşlarımız onu yaymış. Nece olur? Azerbaycan'da 90% demek olar ki bunu görür. Prezident aparatında bunu görürler. Olabilir mi? Bilirsiniz, ben istedim. Hem bizim deyelim ki bizi izleyenlerin yanaşması düzgün olsun. Ve biz o sualı düzgün istikamete yöneltebiliriz. Azərbaycanda uşaq pulunun verilməməsi və yaxud da verilməsi bir şəxsdən asılı, ölkə başçısı. Bugün ölkə başçısı əgər tapşırıq versə ki, uşaq pulu verilsin, hər uşağa 100 manat ayda uşaq pulu verilsin və burada ayrı seçkilik də yaratmağa ehtiyac yoxdur. Hansı məmur, məmurların əksəriyyəti bilirsiniz ki, rüşvətxorluqdan məşğuldur, korrupsiyadan məşğuldur, onların heç bir problemi yoxdur. Onların demək olar ki, xarici ölkələrdə də villaları, ondan sonra ticarət obyektləri, mehmanxanaları, yəni istənilən qədər daşınmaz əmlakları var, hətta daşınan əmlakları var. Ola bilsin onların nəvələrinin uşaq buna ehtiyacı yoxdur. Ola bilsin bəzilərinin uşaqlarının uşaq buna ehtiyacı yoxdur. Onlar imtina edə bilərlər. Ölkədə 2 milyon 500 min uşaq var ki, deməli 18 yaşına qədər. Onların hamısına uşaq pulu verilməlidir. Və biz o rəqəmi demişdik. Təxminən 3 milyon 500 min, üzr istəyirəm, 3 milyard 500 milyon manat vəsaitə ehtiyac var. Və Azərbaycan üçün bu elə bir böyük rəqəmdir. Və bu Vay qədər... bay, vay bay, deyəsən səsdə problem yarandı. Dünən də analoji problemi biz Arif Fazlı ilə yaşadıq. Sanki internetə müdaxilə var. Mən artıq buna əvvəllər inanmırdım. Əgər mümkünsə çıxıb bir də daxil ola bilərsiniz mi internetə? Mümkündür mü? Aha. Benim internetim de var. Yoksa belki Bəli, siz, sizde var. bəli, sizin internet səsiniz kəsilir, ona görə mən səsi heyfdir, yəni sözünüzün yarısı tam hiss olunmur. Aha. İzləyicilərdən çox xahiş edirəm. Hal-hazırda bizim canlı yayımızda Milli Şuranın Koordinasiya Mərkəzinin üzvü, kənd təsərrüfatı məsələləri üzrə ekspert Vahid Məhərrəmli ilə təxminən 20 dəqiqədən artıq ölkədəki sosial iqtisadi durumu dəyərləndiririk. Vahid Bey ilə təbii ki, ölkədə kənd təsərrüfatının durumu ilə bağlı suallarımız olacaq. Amma Vahid Bey qoşulana qədər mən çox dəyərli bir sənədçimizin burada yazdığını böyük üzüntü içində oxumaq istəyirəm.
Bəli, bəy. Mən 68 yaşlı əməkdar artist, xanəndə, himayəmdə 38 yaşlı ikinci qrup əlil oğlumla 16 kvadrat metr bir otaqlı qəzalı mənzildə çox antisanitariyada səfalət içində yaşayıram. Bunu yazan vaxtı da Azərbaycan efirlərində hamımızın rastlaşdığı Ədilə Əflakidir. Ədilə xanım, buradan sizi salamlayırıq. Və buradan təbii ki bizim edə biləcəyimiz yalnız ictimailəşdirməkdir. Mən buradan əlaqədar qurumlara müraciət edirəm. İnsan 68 yaşında zaten pensiya yaşında artmıyor ama antisanitariya şəraitində yaşayır. Vahid bəy qeyd etdi. Yəni yəqin ki elə Ədilə xanım yaza bilir. Burada yaz. Çox təşəkkür edirik fikrinizi bildirdiyinizə görə. Yazmayan nə qədər belə insanlarımız var. Davam edək. Burada ben bakıram çoxlu əleyhimizə yazanlar da yenə peyda oldular. Fariz Eyvazov da onlara cevap verib. İş yoxdur deyir ki, hara yazır. Bunlar için biz iş yeri yaratmışıq. Müəyyən maaş alırlar ve gelirler bizim için burada əleyhimizə yazmaqla. O maaşı hak edirlər, hak etmirlər. Her halde ben bir şeye sevinirim ki, heç olmasa onlar ailelerden bir çörə yaparlar ama özünü hörmət edən insanlar haksız mövqe bildirməz. Ve özünü hörmət edən insan bu işle məşğul olmaz. Bu işle məşğul olursan demeli ihtiyacın var. İhtiyacın varsa demeli biz de senin ihtiyaclarından danışırıq. Ve efirimizde Vahid Məhərrəmli izleyicilerden xahiş edirəm ki efiri paylaşın, beğenin. Vahid Bey'le söhbətimizi devam ettirerek. Vüsal İbrahimov yazdı ki, Vahid Məhərrəm, bu dediklerinizi kim etsin? 100 milyar pulu yok edenlerden gözleyirsiniz ki bu problemleri halletsin. Ve bu tezisleri de Vahid Bey'den karşı ki söhbətində əks etdirir. Buyurun. Teşekkür ederim Rıfat Bey. Birincisi bu bizim çıkışlara o deyək ki əks münasibət bildirənlər düşünsünlər. İndi onlara müvəqqəti deyək ki bir tapşırıq veriblər. Ayda bir 300-500 manat pul verirlər. Ancaq onlar evlatlarının gələcəyini düşünsünlər. Hətta özləri de, əksəriyyəti cavanlardır. Özləri haqqında düşünsünlər. Özlərinin gələcəyi haqqında düşünsünlər. Nə vaxta kimi onlar kimisə sifarişini yerinə yetirib belə işlerden məşğul olacaklar. Bu kişiye ne kadına yaraşası iş değil. Bu aşağıda bir iş değil. Bundan normal adam məşğul olmamalıdır. Bu yani əxlaqsız adamın işi. Orada bilirəm ki biabırçı söyüşler yazırlar. Yalnız mənə değil, diğerlerinde biz bakanda görürük ki o sosyal şəbəkələrdə onlara da o tapşırıq verilib. Çok təəssüflər olsun. Çok təəssüflər olsun. Ve onlar Azerbaycan'ın geleceğini düşünmeyen adamlar. Azerbaycan'ı sevmeyen adamlar. Belki de Azerbaycan'ın düşmənləridir ki, bugün Azerbaycan'ın deyək ki, geleceğini düşünen, Azerbaycan halkını düşünen, Azerbaycan'ın evlatlarını düşünenlerin deyək ki, ünvanlarına təhqir Vahid Bey devam yazırlar. edeyiz. Ve Devam devam edeyim. edin. O Nazım Hikmet demişken bunlar bana vız geliyor. Bir Da, de doğru, izleyin. doğru. Devam edeyim. Siz Rüfet bana Bey. bu bizi yayındırmasın sohbetimizde. Bəli. Deməli, maraqlı bir sual. Ne kadar bu haqda demək olar ve ne etmək lazım? Elbette bu haqda biz deyəcəyik. Neçə ki bunlar eşitmir, biz səsimizi daha da ucadan çıxardacağıq ve mütləq bunları uşaq pulu verməyə vaat edəcəyik. Mən buna 100% əminəm. Bir dəfələrlə demişim. Fəal olun, çoxlu sayda olun. İndi el adamlar var ki, onların heç telefon almağa pulu yoxdur. Onların durumu daha pisdir. Onların da əvəzində kimin telefonu var ki, varsa, onlar qonşudur, ya qohumdur, ya tanıdığınız adamlardır. Onlara da bu telefondan istifadə etmək imkanı yaradın. Deyək ki, öyrədin, başa salın, öz adlarından uşaq pulunun verilməsini tələb etsinlər. Əgər istəyirlərsə, hər halda istəyənlər bilirəm daha çoxdur. Və nə etmək lazım? Bilirsiniz, əsas suallardan elə biri bu. Hamı yəni haqlı olaraq deyir ki, nə qədər demək? Axı deyirik, o oğurlar da buna reaksiya verir. Milyardları oğurlayanlar deyir ki, bundan sonra bu sahəyə məhsul olanlar buna reaksiya verir. Mənim əzizlərim, nə etmək lazımdır? Bilirsiniz,
Ben elə keçən dəfədə də deməli bizim verilişdə Rüfət bəylə bu təşkilatlanmaq söhbətini biz yəqin xatırlayırsınız, onu müzakirə etmişdik. Necə idi? Rüfət bəy bir partiyanın üzvüdür, mən digər bir partiyanın. Biz fərq qoymuruq. Hansı partiya olur olsun, əsas odur ki, bu müxalifət partiyasında olanların sayı çox olsun. Nəyə görə onu deyəcəm. Baxın, bugün YAP deyir ki, YAP nümayəndələri, onların 700 min nəfər üzvləri var. Bu nəhəng böyük bir ordudur. Düzdür, onların əksəriyyəti o partiyada olmaqdan heç də məmnun deyillər. Ancaq bunlar saydır, güçdür. Bugün nə etmək olar? Tam sizi əmin edirəm ki, əgər bizim müxalifətdə olanların sayı 100 min olarsa, yəni 7 dəfə az, YAP partiyasının üzvlərinin sayından 7 dəfə az, 100 min olarsa, tam səmimi deyirəm, biz bugün deməli uşaq pulunun verilməsi məsələsini gündəmə gətirib elə həmin gündə bu məsələni həll edirik. Biz hakimiyyətə mesaj göndərərik ki, bu 100 min ordu ilə biz sabah prezident aparatının qarşısına çıxırıq və sizdən uşaq pulunun verilməsini, əgər verə bilmirsinizsə, onda istefa verib getməyinizi tələb edəcəyik. Təsəvvür edirsiniz, 100 min deyək ki, müxalifət partiyasının üzvü çıxır prezident aparatının qarşısına, tələb edir uşaq pulunun verilməsini və təxminən bir o qədər və yaxud da 50% əlavə qoşulur onlara uşaq pulunun verilməsini tələb edir. Yəni 150 min adamla biz əgər meydana çıxıb uşaq pulunun verilməsini tələb etsək, tam səmimi deyirəm. Həmin axşamı siz görəcəksiniz ki, sərəncam imzalanır. 2019-cu ilin 19 yanvarı unutmayın. Bakın ne baş verdi. Demeli hele meydana o mitinge gelenlerin hamısı, itirazçıların hamısı yerleşmemişti. Bir sesi kalmıştı. Demeli stadyona girebilmemişti. Kalmıştı küçede. Onlar ne kışkırdılar? Onlar istifa şuarıdır. Ve onların sayı çok olduğu için 2019. ilin Mart, Fevral, Mart aylarında hükümet rayonlara, ölkə başçısı rayonlara səfər etdi. Axsu'ya yəqin hatırlayırsınız. Orada əhalini dinlədi. Heç görmüşdünüz əvvəllər ölkə başçısı geçsin, geniş kütlənin içində onlardan deyək ki, problemlərindən maraqlansın. Onların ərizəsini toplasın. Və prezident aparatında işləyənlər düşüb aşağıdan prezident aparatının qarşısından şikayətçiləri qəbul edirdilər. Onların qarşısında diz çökürdülər, onların əlini öpürdülər və şikayətə baxırdılar. Nəyə görə? Ona görə ki, onlar güc gördülər stadyonda. Onları o istefa şurası, istefa deməli şuarı çox ciddi narahat etmişdi. İndi təsəvvür edirsiniz, o vaxt təxminən bir 30 minə yaxın adam idi. İndi 150 min adamla görün bu ölkədə hansı işləri görmək olar? Biz hükümeti vadar edelim. Geniş yerlerinin yaradılmasından bağlı, ülkede biznes mühitinin yaxşılaşdırılmasından bağlı, uşaq pullarının verilməsindən bağlı, ya ki səhiyyənin səviyyəsinin yaxşılaşdırılmasından bağlı, onda olar xalq hakimiyyəti. Yoxsa biz bilirsiniz, baxın, Rüfət Bey mövqeyini qoyub ortaya, konkret, o bir siyasi partiyanın. Mən mövqeyimi qoymuşam ortaya, mən bir siyasi partiyanın. Bizim yalnız deyək ki, hökumətdən tələb etmirik. Həm də hökumətə təkliflər veririk. Konkret təkliflər veririk. Nə etmək lazımdır ki, ölkə iqtisadiyyatı yaxşılaşsın. İnsanların sosial durumu yaxşılaşsın. Mövcud olan problemlər öz həllini tapsın. Yəni, mən bir daha indi bizi izləyən dostlara müraciət edirəm ki, siz ola bilməz ki, bir tərəfdə durasınız. Bir tərəf olasınız. Ya deyək ki, iktidarda olmayasınız və yaxud da müxalifətdə olmayasınız və elə bu formada da siz haqqınızı tələb edəsiniz və nəyəsə nail olasınız. Bizim neçə ki müxalifət az saydadır. Özdə müxalifətin də içində bilirsiniz ki, hər cür adamlar var.
Ama söhbət əsl müxalifətdir. Neçə ki bunların sayı azdır, bizim haqqımız yoxdur deyək ki, niyə bu müxalifət hökumətdən nəyisə tələb etmir və nəyəsə nail olur? Nə vaxt biz bu müxalifətə lazımı yardımı edə bildik, lazımı köməkliyi edə bildik? Mən yenə deyirəm, bu çox vacib məsələdir və bir daha qayıdıram. Siz, əziz izləyicilər, siyasi mövqeyinizi özünüz üçün müəyyən edin. Və hər hansı bir siyasi partiyaya simpatiyanız varsa, hər hansı bir siyasi partiyaya inamınız varsa, onun liderinə inanırsınızsa, həmin partiyaya üzv olun. Üzv olun ki, sabah dediyim kimi, bizdə indi bu pandemiya mütləq yaxın bir zamanlarda artıq bu bitəcək və biz meydanlara çıxmağa məcbur olacağıq, haqqımızı tələb etməyə məcbur olacağıq. Bax, uşaq pulunun verilməsini məhz biz meydanda tələb edib ona nail olacağıq. Onun üçün də nə etmək lazımdır? Ona hazır olmaq lazımdır. Siyasi partiyalara üzv olmaq lazımdır. Və əgər hökumət görsə ki, tam səmimi deyirəm, onların 700 min o YAP üzvləri var. Heç onlar bugün çağırsalar o 7 min adam yığa bilmez. Yani onların son mitingi benim yadıma gelir. Demeli bir güc bela ile bir miting təşkil etmişler. Hiç yarım saat çekmedi ki hamısı dağıldı evlerine. Orada artık özleri gezirler. O yapçıların ekseriyeti tam samimi deyirəm neyse hatırına oradadılar onlar da biz o partiyada. Ancak indi sağlam qüvvələr bu hak ədaləti tələb edən ölkənin normal ədalətli bir belki hökumət hakimiyyət qurulmasında maraqlı olan qüvvələr əgər birləşərsə bir xalq hakimiyyəti bu ölkədə bərqərar olur. Mən buna sizi əmin edirəm. Və Teşekkürler. sonradan da deməli xalqın tələb etdiyi bütün məsələlər qısa bir müddətdə öz həllini tapar. Bak biz buna nail olmalıyız ki biz güclü olsa məqsədimizə nail olacağız. Ve biz məqsədimizə nail olandan sonra kim gelir gelsin hakimiyette? Kim olur olsun hakimiyette? O istediği kimi insanlara vəziyyəti dikte edebilir.